Səid Dadaşbəyli və onun dəstəsi şərtə adı ilə məhkum olunanların ailə üzvləri cümə günü mətbuat mərkəzində mətbuat konferansı keçiriblər. Səid Dadaşbəylinin anası Qətibə Dadaşbəyli oğlunun və onunla birgə daha 12 nəfərini 2007-ci ilin yanvarında həbsə alındığını, hakimiyyət çevrilişi, vətənə xəyanət, xarici terror təşkilatlarına üzvülük, Azərbaycanda şəriət dövləti qurmaq kimi ağır cinayətlərdə ittiham olunduğunu və barələrində 10-14 il arasında azadlıqdan məhrum etmə qərarları verildiyini deyib. Daha bir ittiham Bakı Tiflis-Ceyhan neft kəmərinin şəkillərinin İrana ötürülməsi ilə bağlı olub. Bu kəmər haqqında informasiyalar internet saytlarında əksini tapdığı halda şəkillər İranın nəyinə gərək idi deyə Qətibə Dadaşbəyli qeyd edib. Məhkum Rasim Kərimovun anası Səid Dadaşbəyli və digərləri həbs ediləndə oğlunun həcc ziyarətində olduğunu, geri qayıdan zaman təyyarədə həbs edildiyini söyləyib. Anlaya bilmirəm, oğlum həcdə ola-ola Azərbaycanda dövlət çevrilişini necə edib, deyə Kərimovun anası ittihama və məhkəmə qərarına inamsızlığını ifadə edib. Tədbirdə iştirak edən valideynlər ittihamları saxta, əsassız, bu ittihamlar əsasında çıxarılan məhkəmə hökmlərini qanunsuz sayıblar. İstintaqda müttəhimlərin işgəncələrə və qeyri-insani rəftara məruz qaldıqları, məhkəmə prosesində isə işin obyektiv araşdırılmadığı nəzərə çatdırılıb. Valideynlər işi aparan hakim Ənvər Seyidovu iradəsizlikdə bilə-bilə yalan hökm çıxarmaqda ittiham ediblər. Hazırda Səid Dadaşbəyli və daha iki nəfər məhkumun işi Avropa İnsan Haqları Məhkəməsinin icraatındadır.